Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi qurumunun əməkdaşının Ağdamda minaya düşməsi ilə bağlı məlumat yayılıb. Məlumatda bildirilir ki, avqustun 6-sında anam əməkdaşı 1990-cı il təvəllüdlü Əliyev Fərid Əlimusoğlu işğaldan azad edilmiş Ağdam rayonu ərazisində xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı baş verib. Nəticədə Əliyev Fərid Əlimusoğlu partlayış zamanı üzərində olan xüsusi qoruyucu geyim və dəbilqə sayəsində ciddi bədən xəsarətləri almayıb. Hazırda tibbi müayinədən keçirilir. İşğaldan azad edilmiş ərazilərin minalarla, partlamamış hərbi sursatlarla, tərkibində partlayıcı olan qurğularla və müharibənin partlayıcı qalıqları ilə yüksək səviyyədə çirklənməsini nəzərə alaraq, təhlükəsiz səfər imkanlarının yaradılacağı müddət edək vətəndaşlarımızdan həmin ərazilərə xüsusi icazə olmadan daxil olmamağa çağırırıq deyə anlamadan bildirilib. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Məhkəmə tibb ekspertizası təyin edilib və digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.